Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala ashrafil anbiya wal mursalin sayyidina Muhammedin wa ala alihi wa sahbihi ecmaîn. Rabbi shrah li sadri wa yassir li amri wa hlul 'uqdatan min lisani yafqahu qawli. Allahumma 'allimna ma yanfa'una wa fa'alna ma 'allamtana wa zidna 'ilma. Amma ba'd. Sağ cinahtan, sol cinahtan. Ha? Ne oldu adın? Nica. İbadetin tarifi. Nedir ibadet? Yenir, içilir. Allah'ın sevdiği ve razı kaldığı sözler ve emeller. Harada olur sözler ve emeller? Gizlində, yəni qəlbdə və aşkarda, zahirdə, zahiri əməllər. İslamın tərifini kim deyər? Zəif. Hə? Allaha tövhidlə təslim olmaq, itaətlə boyun əymək, şirk və şirk əhlindən uzaq olmaq. Hə, Allah öldü. Necə oldu İslam tərifi? Allaha tövhidlə təslim olmaq. Yəni İslam sözünün mənası nədir, lüğətin mənası? Təslim olmaq. Bəs müslim nədir? Müslim, təslim olan. Təslim olan. Yəni Rəbbinin əmrlərini yerinə yetirib, qadağandan çəkinən. Əgər Rəbbinin əmrini yerinə yetirib, yerinə yetirmirsə, qadağandan çəkinmirsə, yəni artıq nədir? İddia etsə də təslim olmuyor artıq. Həqiqi təslimiyyət nədir? Yəni Rəbbinin əmrlərini yetirib, qadağandan çəkinməkdir. Deməli, tövhidlə təslim olmaq, sonra itaətlə boyun əymək, şirk və şirk əhlindən uzaq olmaq. İmanın tərifi nədir onda? İmanın lüğəti mənası. İmanın lüğəti mənası. İman, iqrar. Lüğəti mənası nədir? İqrar. İqrar sözünün mənası nədir? Etiraf. Və həm içərisində təsdiq var, təsdiqlə yanaşı əməl, yəni boyun əymək. Şəri mənası nədir imanın? Qəlbin nəyi? Təsdiqi, sonra dilin sözü, əzaların əməlləri. Və artır, azalır. İman artır və azalır. İmanın artmasına dəlil? Quranla. Ha, ənfaləsində nə var? İmanları artar. Artmaq varsa nə də var? Azalmaq da var. Əməllər imana daxildirmi? Əməllər imana daxildir. Dəlil nədir? Bəqərə 143. Nə deyilir orada? وَمَا كَانَ اللّٰهُ لِيُضِيعَ اِيمَانَكُمْ Allah Teala sizin imanınızı zayıfmaz, əvəzsiz qoymaz. Orada imanınızı deyiləndir, qəsd olunan nədir? Namazı. Hansı namaz? Məscid-ül Əqsa, Qüssə tərəf qılınan, aleyhissalam qılınan namaz.
İhsanın tərifi nədir? Allahı görmüş kimi ibadət etmək. Bu birinci dərəcədir. Yəni bu yüksək dərəcədir. Yəni hər adam bunu bacarmaz. Ha, sonra bunu bacarmasan da ibadəti necə etmək? Allah səni görürmüş kimi ibadət etməyin. Belə yaxşı, ihsan lüğət mənası nədir? Yaxşılıq etmək. İhsan neçə yerə bölünür? Aha. Necə? Nə demək bu? Müşahidə məqamı Allah səni görür. Ha. Bu ibadətdədir. Ümumilikdə neçə yerə bölünür? İki yerə, yəni ibadətdə ihsan, bir də nədə? Müamilədə. İnsanlarla müamilədə ihsan. İbadətdə ihsan, bir də nədə ihsan? Müamilə nədir? Davranışda, rəftarda ihsan. Məsələn, Quranda keçirsə, İnnallaha yuhibbul muhsinin. Allah Teala muhsinləri sevir. Muhsinləri sevir. O, hansı qəsd olunur orada? İbadətdə ihsan yoxsa hər ikisi qəsd olunur. Həm Rəbbinə, yəni ibadəti ihsanla edən və həmçində insanlara müamilədə, rəftarda ihsan edən. Yəni insanlarla müamilədə, rəftarda ihsan necə olur? Elm tərəfdən olur ihsan. Sonra ha, mal tərəfdən. Sonra ha, vəzifə tərəfdən, ha? Sonra şərəf tərəfdən. Nə fərq var bunlara? Yəni bir var, vəzifəsi yoxdur, amma sözü keçir. Sözü keçdiyinə görə onunla yəni şəfaət edir. İnsanlara ihsan eləyir. Şəfaət nədir? Yəni vasitəçilik eləyir. Bu da nədir? Davranışda, müamilədə ihsandır. Amma ibadətdə ihsan tərifi isə keçdi. Ən təbudallah ki, ənəkə təra fə illəm təkun təra fə innəhu yara. Dinin mərtəbələri var idi. Üç dənə, yaxşı. Oralardan kim deyə? Din mərtəbələrini. Ha. Yox, dinin mərtəbələri. Hansı ki, şərhlə keçdi, onlar da? İslam, iman, ihsan. İslam, iman, ihsan. Yəni birinci dairə nədir? İslam dairəsi. Yəni insan şəhadət gətirəndən sonra nə olur? İslam dairəsi. İslam dairəsi, müsəlman olur. Sonra ikinci dairə nədir? İman dairəsi. Ha, bura nə vaxt daxil olur ikinci dairəyə? İslam'a girəndə iman etməmişdi. İman etməsə müsəlman olmur. O iman edib ki, müsəlman olur. Sonra iman isə iman dərəcə. Ha? Artıq qazanılır. İman nədir? Qazanılır. Yəni vaxt keçmə, vaxt lazımdır və həmçində itaətlər lazımdır ki, o dərəcəyə çatsın. Əsas da nədir? Onun əsasında durur elm. İman nə ilə artır? Elmlə, faydalı elmlə. O elm ki, nəyi tələb edir? Əməli. O ən axırıncı dərəcə nə oldu? İhsan dərəcə, ən yüksək dərəcə. Və ona görə hər bir mühsin həm mömindir, həm də nədir? Müsəlmandır. Həmçində hər bir mömin nədir? Müsəlman. Çünki o dərəcələri keçib. Yuxarı keçibsə, deməli özlüyündə onu da əhatə edir. Onda hər bir müsəlman nədir? Mömindir. Və həmçində hər bir mömin mühsin, mühsin deyil. Amma mühsin isə özlüyündə bunların hamısını əhatə edir. Həmçində mömin nədir? İslamı, müsəlmançılığı özündə əhatə edir. Və ona görə bədəvi ərəblər gəlib deyəndə ki, əmənlə biz iman gətirdik. Yəni o vaxtı dəstə-dəstə gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə, yəni imana girdiklərini nə edirlər? Bəyan edirlər. Və bunlar gəlib dedilər ki, biz iman gətirmişik. Yəni yuxarı dərəcəni iddia etdilər. Və ona görə Allah təala nazil etdi ayəni. Qalətül əğrabu əmənnə. Bədəvi ərəblər dedilər ki, biz iman gətirdik. Qul de ki, ləm tu'minu. Hələ iman gətirmişsiniz. Və ləkin qulu əsləmnə. Deyin ki, müsəlman olmuşuq, təslim olmuşuq hələ. وَلَمَّا يَدْخُلِ الْا۪يمَانُ ف۪ي قُلُوبِكُمْ وَلَمَّا
Yəni hələ o iman qəlbinizə nədir? Daxil olmuyor. Və in tuti'ullaha və rasuluhu la yalitkum min a'malikum şeyə. Əgər siz Allah və Rasuluna itaat etsəniz, sizin əməllərinizdən heç bir şey naqisləşməz, azalmaz. Yəni o bildirir ki, yəni onların İslam'a girməsi səhihdir, müsəlmandırlar, amma o dərəcəyə çatmayıblar. Və həmçində onlarda imandan müəyyən dərəcə var, yəni İslam'a girəcək qədər dərəcə var. Əlbəttə o müəyyən dərəcə olmasa heç müsəlman olmazlar. Yəni bunlar müəyyən dərəcə var, amma o dərəcə olaraq o iman dərəcəsi, mömin dərəcəsi nədir? Hələ çatmayıblar. Sonra Allah Teala bəyan edir ki, ora çatmaq üçün nə lazımdır? İnnəməl müminunəllezîne əmənû billahi və rasûlihî ثُمَّ لَمْ يَرْتَابُوا وَجَاهَدُوا بِأَمْوَالِهِمْ وَأَنْفُسِهِمْ فِي سَبِيلِ اللَّهِ أُولَٰئِكَ هُمُ الصَّادِقُونَ Möminlər yalnız o kəslərdir ki, Allah'a iman gətirənlər və rəsuluna. Yəni Allah'a iman gətirmək nədir? Burada əqidədir. Rəsuluna iman gətirmək nədir? Əməllər. Yəni bunlar. Deməli, Allah'a iman gətirənlər inanarlar və rəsuluna iman gətirərlər. Yəni buyurulanlar yerinə yetirərlər. ثُمَّ لَمْ يَرْتَابُوا sonra heç bir şək şübhə içərisində olmazlar. Sonra Allah yolunda malları və canları ilə vuruşarlar. Onlardır kimlər? Sadiqlər. Əlbəttə ki, o dərəcə olaraq iman dərəcəsi qazanmaq, onu qazanmaq lazımdır. Asan deyil. İmanla İslam arasında yəni müəyyən fərqlər var. Hanfad, nə kimi fərq var imanla İslam arasında? Yaxşı müsəlmanla mömin arasında. Ha, bunu bildik. Başqa. Qayda var da, İbn-i Teymiyyə deyən qayda var. O aslan, o ilə hər bir yəni gələn problemləri. Ha? O iman tərk. O imanla İslamı ayıran fərq yəni qayda var. Aha. Ayrılır. Ayrı gələndə birləşir. Yəni İslamla iman, yəni bir ayədə, bir mövzuda, bir hədisdə eyni yerdə gələrlərsə, demək ayrıdır. İslam ayrı şeydir, iman ayrı şeydir. Yəni aralarında nə fərq var? Demək bir yerdə gəlibsə, fərq var ki, bir yerdə gəlib. Hə? Amma ayrı gələrsə, hərəsi ayrı-ayrı gələrsə, onda eyni mənanı verir. Məsələn, bir ayrı müsəlman, yaxud da başqa bir ayrı mömin gələrsə, eyni şeydir, mömin, müsəlman eyni şeydir. Amma bir yerdə gələndə aralarında nə var? Aralarında fərq var. Onda dərəcə tərəfdən üstünə hansıdır? Mömin dərəcə tərəfdən üstünə. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala ashrafil anbiya wal mursalin sayyidina Muhammedin wa ala alihi wa sahbihi ajma'in. Rabbi shrah li sadri wa yassir li amri wa hlul 'uqdatam min lisani yafqahu qawli. Allahumma 'allimna ma yanfa'una wa anfa'na bima 'allamtana wa zidna 'ilma. Ya bu ders yani qalb barəsində, yani qalblarımız yəni, nə üçün yəni, sərtləşir, daş kimi olur. Qəlb, yəni, dərk etmə yeridir. Və həmçində elmdə qəlbdə olur. Bilmək, dərk etmək qəlbdə olur. Və xitab olunan da və o danlaq yönələn də elə qəlbdir. Sevgi və nifrət hissiyatlarının gizləndiyi yer də elə qəlbdir. Sevgi və nifrət hissiyatlarının gizləndiyi yer də qəlbdir. Və həmçinin qəlb iman və küfr yeridir. Qəlb iman və küfr yeridir. Və həmçinin Allaha qayıdış yeridir. Və duməninə və rahatçılıq da elə qəlbdə olur. Və həmçinin izdirab da qəlbdə olur. Və Allah Teala tərəfindən, yəni qəbul olunan da, yəni qiyamət günü baxılan, insanda baxılan yer də elə qəlbdir. Əgər qəlb salamat olarsa, əgər qəlb sağlam olarsa, yəni salamat olarsa, yəni şirkdən, bidətdən və başqa böyük günahlardan. Və qəlb həmçinin insanın xoşbəxtçiliyinin məsdəri, qaynağı, əsasıdır.
Əgər insan qəlbini təmizləyərsə. Və həmçinin qəlb insanın bədbəxtliyinin də qaynağıdır, əgər insan qəlbini körləyərsa. Və bədənin də düzəlməsi ona bağlıdır. Bədənin düzəlməsi qəlbə bağlıdır, çünki qəlb yönəldən, yəni plan çəkən, plan quran qəlbdir. Və əzalar isə, orqanlar isə qəlbə tabidir. Əbu Hurayrə radiyallahu anhu buyurur ki, Əl-qalbu məlikun vəl-əğdau cünuduhu. Qəlb padişahdır, əzalar isə onun qoşunudur, əskərləridir. Fəidə təbəl məliku təbət cünuduhu. Əgər ki, padişah yaxşı olarsa, onun qoşunu da yaxşı olar. Və idə xabutəl məliku xabutət cünuduhu. Əgər padişah pis olarsa, onun qoşunu da yəni, pis olar. Və buna görə insanların da düzəlməsi onların qəlblərinə bağlıdır və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Ələ və innə fil cəsədi mudğa, izə saluhat saluhal cəsədu kullu və izə fəsədət fəsədəl cəsədu kullu, ələ və hiyəl qalb." Bilin və agah olun ki, bədəndə bir ət parçası vardır. O sağlam olarsa bütün bədən sağlam olar və o körlənərsə və bütün bədən də körlənər, bilin ki, o qəlbdir. Buxarı Müslim hədisi. Və həmçində, yəni qəlblərin də yəni əməllərin yığıldığı yer, yəni əməllərin təsir olduğu yerdə elə qəlbdir. Və onun qəlbin də düzəlməsi və körlənməsi əməllərin salih olmasına və yaxud da fasid, yəni körlənməsinə bağlıdır. Əgər əməllər yaxşı olarsa, həmçinin yəni qəlb də yaxşı olur. Əgər əməllər körlənərsə, həmçinin də qəlb də körlənir. Və bununla da deyib, bəndənin əxlaqı yəni qəlbindən keçir zahir əməllərinə və xəstəliklər və həmçinin səadət və bədbəxtlik də buna bağlıdır. Və nə qədər Allahın şəriətinə müvafiq olarsa və bir o qədər də insanın qəlbi yumuşalır və nə qədər yəni buna müxalif olarsa Allahın şəriətinə və bir o qədər də insanın qəlbi sərtləşir. Qəlb də deyir ki, bədən kimidir. Yəni bədən kimi qəlb də xəstələnir. Və qəlbin şəfası isə tövbədir. Yəni bədən xəstələndiyi kimi qəlb də xəstələnir, lakin qəlbin şəfası tövbədir. Və həmçinin o güzgü paslandığı kimi qəlb də paslanır. Yəni onun təmizlənməsi, qəlbin təmizlənməsi, o pasın təmizlənməsi zikirdir. Və həmçinin də yəni bədən çılpaq olduğu kimi qəlb də çılpaq olur, lakin o qəlbin yəni bəzənməsi, o zinəti təqvadır. Və bədən ac olduğu kimi həmçinin də qəlb də ac olur və qəlbin yeməyi də, içməyi də Allahı tanımaq, Allahı sevmək, Allaha təvəkkül etmək və Allaha qayıtmaqdır. Yəni qəlbin xəstəlikləri çoxdur və bu da yəni qəlbi əhatə edən, yəni qəlbə o təsir edən əsas o amillərin müxtəlifliyinə bağlıdır. Nə qədər o təsir edici şeylər, qəlbə təsir edici şeylər güclü olarsa, bir o qədər də qəlbin xəstəliyi şiddətlənir və qəlbi bürüyür və qəlbin nurunu silir. Və artıq, yəni qəlb bir növ kilitlənir, möhürlənir və haqqdan dönür. Və bu zaman artıq, yəni qəlb, yəni ölüm halına, ölüm vəziyyətinə düşür və qəlbin də ölməsi, yəni ən pis hallardan biridir. Çünki qəlb ölərsə, sahibini imandan küfrə çıxardır, küfrə aparır və bununla da o insan, yəni ölü qəlbi olan insan, heyvanlar mərtəbəsində olur. Allah qorusun. Və bu xəstəliklər içərisində də, yəni qəlbə üz verən xəstəliklər içərisində ən şiddətlisi qəlbin sərtləşməsi, qəlbin bərkiməsidir. Və bu da təhlükəli bir xəstəlikdir və bundan da başqa xəstəliklər törənir. Və bundan salamat qalan yalnız, yəni Allah Teala'nın salamat saxladığı bir şəxsdir və həmçində o səbəblərdən tutan insandır. Və bunun da təhlükəliyi yəni bu ayələrdən ortaya çıxır. Yəni qəlbin sərtləşməsinin təhlükəliyi ayələrdən, aşağıdakı ayələrdən bilinir.
Bəqara surəsi 74-cü ayədə Allah Teala buyurur ki: "Summa qasat qulubukum min ba'di zalik, fehiye kal hijarati aw ashaddu qaswa." Bundan sonra sizin qəlbləriniz sərtləşdir. Artıq, yəni daşlar kimi oldu. Sərt. Və yaxud da daşlardan da daha sərt oldu. Ənam surəsi 43-cü ayədə Allah Teala buyurur: "Vəlakin qasat qulubuhum və zeyyana lehumu'ş-şeytanu ma kanu ya'malun." Lakin onların qəlbləri sərtləşdi və şeytan onlara etdikləri əməlləri gözəl göstərdi. Zümer surəsi 22-ci ayədə Allah Teala buyurur: "Fevailul lil qasiyati qulubuhum an zikrillah." Qəlbləri Allahın zikrinə qarşı sərt olanların vay halına. Hədis surəsi 16-cı ayədə Allah Teala buyurur: "Fətala aleyhimul əmədu fəqasət qulubuhum." Yəni onlarla peyğəmbərləri arasında vaxt uzandı, uzun bir vaxt keçdi və buna görə onların qəlbləri sərtləşdi. Və Allahdan da ən uzaq qəlblər içərisində ən uzaq olanı sərt qəlbdir. Və həmçinin, yəni bu qəlblərin sərtləşməsinin təzahürləri, səbəbləri və həmçinin müalicə yolları vardır. Qəlblərin yəni sərtləşməsinin təzahürlərindən yəni bu da yəni orada olan xəstəliklərin sahibinə təsir edən xəstəliklərdən asılıdır və bu təzahürlərdən ən mühümü insanın itaətə qarşı tənbəl olması. Xeyir işlərinə qarşı tənbəl olması, xüsusən də ibadətlərə qarşı insanın tənbəlləşməsi və bəzisinə qarşı səhlənkar olması və namazı yerinə yetirdiyi zaman elə bil ki, yəni quru hərəkətləri yerinə yetirir. Heç bir xuşu yoxdur, yəni müftilik yoxdur, dediyi sözləri başa düşmür və namazı qıldığı zaman sıxılır, elə bil ki, zindandadır. Yəni dərhal yəni onu yerinə yetirərək, namazı qurtararaq namazdan çıxmaq istəyir. Elə bil ki, ona, o insana həmçinin sünnətləri, nafilə, ibadətləri yerinə yetirmək ağır gəlir. Və fərzləri və vacibləri, yəni Allah Teala'nın fərz etdiyi bu vacib ibadətləri belində ağır yük kimi görür. Elə bil ki, belində daşıdığı bir ağır yükdür və onu yerinə yetirmə tələsir. Və elə bil ki, öz halı ilə, dili ilə deməsə də, halı ilə deyir ki, yəni tez yerinə yetirdim, bundan rahatlaşdım. Və Allah Teala da münafiqləri vəsf edərək deyir ki, Tövbə surəsi 54-cü ayədə: "Və la yətuna salat illə və hum kusala. Və la yunfiquna illə və hum karihun." Onlar namaza gəldikləri zaman yalnız tənbəl gələrlər. Və xərcləyəndə də istəməyərək, könül xoşluğuna yox, istəməyərək xərcləyərlər. Nisə surəsi 142-ci ayədə Allah Teala buyurur: "Və idə qamu ilə salati qamu küsələ." Onlar namaza durduqları zaman, yəni münafiqlər, tənbəl durarlar. Və həmçinin qəlbin sərtləşməsinin təzahürlərindən, yəni Quran ayələri ilə və Quran möcüzələri ilə insanın təsirlənməməsi. Quranda vəd və həmçinin hədə ayələrini eşidir və onunla təsirlənmir və qəlbi bununla qorxmur. Elə bil ki, qəlbi kilitlənib. Yəni, artıq qəlbi Quran ayələrinə qarşı qafildir, onu eşitməyə qarşı və elə bil ki, o yəni ağırlıq hiss edir, ona qarşı ağırdır və ondan üz döndərir. Baxmayaraq ki, Allah Teala Quranda buyurur, Qaf surəsi 45-ci ayədə: "Fədəkkir bil Qur'ani mən yəxafu vəid." Vəid, yəni hədədən qorxanı, yəni qiyamət günündən qorxanı sən Quranla xatırlat. Yəni kim qiyamət günündən qorxursa, onun dəhşətlərindən, yəni o Quranla xatırlanmalıdır. Yəni Quran eşitdiyi zaman o ibrət almalıdır. Və həmçə Allah Teala möminləri mədh edərək, tərifləyərək buyurur. Ənfəl surəsi 2-ci ayədə: "İnnəməl müminunəlləzîne izə zükirəllahu vəcilət qulubuhum." Möminlər o kəslərdir ki, Allah anıldığı zaman onların qəlbləri titrər. "Və izə tuliyyət aleyhim əyətuhu zədəthum imanə." Allahın ayələri oxunduğu zaman isə onların imanları artar. "Və alə rabbihim yetevəkkəlun." Və onlar Rəbbinə təvəkkül edənlər. Və həmçinin təzahürlərdən üçüncüsü,
insanın yani əsasında baş verən hadisələrin heç biri ilə təsirlənməməsi, yəni ölümdür və yaxud başqa kövni ayələrdir və bunlardan təsirlənməməsi. Həqiqətən qəribədir ki, yəni müəyyən yəni hadisələr baş verir, insan bununla təsirlənmir. Ölümdür və həmçinin ölənlərlə təsirlənmir. Və həmçinin ölüləri görür, qəbristanlığa gedir, elə bil ki, heç nə olmuyor. Yəni, qəbir daşlarının arasından keçəndə elə bil ki, qaya parçalarının arasından keçir. Amma ölüm insana möcüzə olaraq kifayətdir. Allah Teala Tövbə Sürəsi 126-cı ayədə buyurur: "Əvələ yərəvnə ənəhum yuftənunə fī kulli amin mərrətən əv mərrətəyni thümmə lə yətubunə və ləhum yəzzəhkarun." Məyər onlar görmürlərmi, onlar ildə bir və yaxud iki dəfə imtihana çəkilirlər, bundan sonra yenə tövbə edib, yəni ibrət almırlar. Dördüncü təzahürlərdən insanın yəni dünya ləzzətlərinə qarışması, içərilərinə girməsi və həm ki dünya ləzzətlərini ahirətdən üstün tutması və bununla əsas dərdi və əsas məşğuliyyəti elə dünya olması. Və dünya məsləhətləri onun üçün sevmək və nifrət etmək üçün və insanlarla əlaqə qurmaq üçün əsas bir tərəzini olması. Və bununla da artıq həsəd yaranır və mənəm-mənəmlik yaranır və xəsislik və tamahkarlıq insanda yaranır. Beşinci təzahürlərdən və insanın qəlbində Allaha olan təzimin zəifləməsi. Və bununla da insanda o qeyrətin sönməsi və iman odunun zəifləməsi və Allahın haram buyurduqları pozulduğu zaman qəzəblənməməsi və münkərləri görərək heçdən tərpənməməsi, təsir etməməsi və həmçinin həlak edici şeyləri eşitdiyi zaman elə bir ki, heç nə olmuyub. Nə yaxşını bilir, nə münkəri inkar edir və həmçinin də günahlara və asiliklərə məhəl qoymur. Təzahürlərdən altıncısı, sərt qəlbi olan insanın özlüyündə vəhşə, yəni sıxıntını hiss etməsi. Yəni köksün darlığını və qəlbində narahatçılıq və həmçinin insanlarla da sıxıntını duyması və yaşadığı yaşayışla rahatçılıq tapmaması, daima yəni gərginlik içərisində, narahatçılıq içərisində qalması. Yəni, bu da nəyin təzahürlərindəndir? İmanın zəifliyinin, yəni qəlbin sərtləşməsinin. Təzahürlərdən yedincisi, yəni günahlar o insanda, yəni qəlbi sərtləşən insanda ona oxşar başqa günahları əkir. Yəni günah, yəni arxasınca başqa bir günahı gətirir. Və bundan sonra da o insan üçün o günahı tərk etməsi çətinləşir, ağırlaşır və bundan sonra o günah onun adətinə çevrilir. Və bundan sonra yəni qəlbin sərtləşməsinin səbəbləri. Birinci təzahürlər, o indi isə səbəbləri. Hansı səbəblərə görə, nəyə görə qəlb sərtləşir, yəni daşlaşır. Və bunun da çoxlu səbəbləri vardır. Və onların bəzisi digərindən daha şiddətli, daha təhlükəlidir. Və səbəblər nə qədər çox olarsa, bir o qədər də sərtliyi də artır. Və ola bilsin bunların ən mühümü, birincisi, qəlbin dünyaya bağlanması və dünyaya meyl edərək axirəti unutması. Qəlbin sərtləşməsinin səbəblərindən birincisi, qəlbin dünyaya bağlanması, dünyaya meyl edərək axirəti unutması. Və bu da ən əsas səbəblərdən, ən böyük səbəblərdən biridir, qəlbi sərtləşdirən. Çünki dünyanı sevmək axirət sevməkdən üstün olarsa, qəlb o dünyaya bağlanır və bununla da insanın imanı tədricən yavaş-yavaş azalır və o insan üçün artıq ibadət bezdirici və ağır vəziyyət alır. Və artıq o insan öz ləzzətini dünyada tapır, dünyada görür və dünyanın dalınca düşməkdə və bununla da axirəti unudur və ölümü xatırlamaqdan qafil qalır.
Və bununla da onda, o insanda dulul əməl yaranır. Yəni, uzun arzu, çox yaşamaq arzusu. Və bu bəlalar hər hansı bir şəxsdə toplaşarsa, o insanı həlak edər. Və dünyanın da şöbələri var və qəlb də bu şöbələrdən hər hansı birinə meyl edərsə, o şöbələrdən o birisinə çat, yəni çəkər, dartar, aparar. Və bundan sonra o qədər uzaqlaşdırar ki, artıq Allahdan uzaq olar və bu zamanda Allahdan uzaq olandan sonra da onun dərəcəsi Allah qatında düşər. Və Allahın gözündən düşəndən sonra da Allah Teala o insanın hər hansı bir vadidə həlak olmasına məhəl qoymaz. Allah qorusun. Çünki bu bəndə Rəbbini unutmuş və dünyaya yönəlmişdir və elə yönəlmişdir ki, dünyanı uca tutur, dünyaya ehtiram eləyir. Hansı ki, o dünyanın təzim olunmağa heç bir yəni, layiq deyil, dünya təzim olunmağa. Və hansı ki, təzim olunmağa layiq olan aşağı tutur və bununla da, buna görə də o insanın aqibəti pis aqibət olur. Onun sonu, yəni pis son olur. Buna görə sələflərdən biri deyir ki, مَا مِنْ عَبْدِ اِلَّا وَلَهُ عَيْنَانِ فِي وَجْهِ يُبْصِرُ بِهِمَا اَمْرَ الدُّنْيَا Yəni, elə bir bəndə yoxdur ki, yəni onun üzündə iki göz olmasın, yəni onunla iki gözü ilə dünyanı görür. وَعَيْنَانِ فِي قَلْبِهِ يُبْصِرُ بِهِمَا اَمْرَ الْآخِرَةِ Və qəlbində də iki göz var və bu iki gözlə ahirət işlərini görür. فَإِذَا عَرَادَ اللَّهُ بِعَبْدٍ خَيْرًا فَتَحَ عَيْنَيْهِ اللَّتَيْنِ فِي قَلْبِهِ Əgər Allah Teala bəndəsinə xeyir istəyərsə, onun qəlbindəki iki gözünü açar. فَأَبْصَرَ بِهِمَا مَا وَعَدَ اللَّهُ بِالْغَيْبِ Və bununla Allah Teala'nın qeybdən vəd verdiyini o insan görər. Əgər Allah Teala ona başqasını istəyərsə, yəni ona xeyir istəməzsə, onu başlı başına buraxar. Sonra bu ayəni oxudu. Məhəmməd surəsi 24-cü ayə. Əm alə qulubin əqfəluha. Yoxsa onların qəlblərində kilit mi var? Həmçin səbəblərdən, qəlbin sərtləşməsinin səbəblərindən ikincisi qəflətdir, qafillik. Və bu da təhlükəli xəstəlikdir. Əgər bu xəstəlik qəlbi bürüyərsə, daha təhlükəli olur və bundan sonra yəni əzalara keçir və bədənə keçir və bununla da bütün hidayət qapılarının bağlanmasına səbəb olur və artıq bununla qəlblər möhürlənir. Allah Teala Nəhl surəsi 106-cı ayədə buyurur ki: "Ulaikəllədinə tabəəllahu alə qulubihim və səmihim və əbsarihim və ulaikə humul qafilun." Allah Teala'nın qəlblərini möhürlədiyi kəslər onlardır. Qəlblərini, qulaqlarını və gözlərini və onlardır qafillər. Yəni qəlblərin, qulaqların və gözlərin möhürlənməsi səbəb nə oldu? Onların qafil, qəflətdə olmaları. İbn-i Qayyim rahimehullah insanların çoxunun halını vəsf edərək deyir ki, kim insanların halını fikirləşərsə, görər ki, onların çoxunun qəlbi Allahın zikrindən qafildir. Yəni, qəflət zikrinin əksidir. Kim zikr edərsə, o zikr edənlərdən sayılır, Allahı xatırlayanlardan. Allahı xatırlamayan qafildir. Və həmçinin öz nəfslərinin istəklərinə tabi olanlardır. Və onların bütün işləri, məsləhətləri də, xeyirləri də ifrata varıb. Və lakindir onlar mənfəətli işlərdə isə səhlənkar yanaşıblar. Mənfəətsiz işlərlə məşğul olub, hansı ki, zərər verən işlərlə məşğul olurlar, dünyavi işlərlə, ahirət işlərini isə buraxırlar. Allah Teala qəflət əhli barəsində xəbər verərək buyurur ki, onlar sərt qəlbi olanlardır. Onların qəlbi yumuşalmaz, incəlməz. Və onlar, o qəlblər, o qəlb sahibləri möizə ilə, xatırlama ilə mənfəət almazlar. O qəlblər daş kimi, daşdan da daha sərtdir, şiddətlidir. Və onların gözləri var. Bununla onlar zahiri əşyaları görürlər. Lakin onlar bununla işlərin mahiyyətini, həqiqətini görmürlər. Və bununla onlar bu gözlərlə mənfəətlini və zərərli olanı seçmirlər, seçə bilmirlər. Və onların həmçinin qulaqları var. Bununla batili, yalanı, musiqini, fuhuş sözləri, qeybəti, nəmiməni, ara qarışdırmanı hamısını eşidirlər. Lakin
haqqı eşitmirlər bununla. Kitab, Allahın kitabını, Peyğəmbər s.ə.v. sünnəsini. Əgər deyə onların halı belədirsə, onlar üçün necə nicat ola bilər, necə qurtula bilərlər və onlar necə doğru yolu, müstəqim yolu tapa bilərlər. Allah Teala Araf surəsi 179-cu ayədə buyurur: "Və laqad zara'nə li cehənnəmə kəsirən minəl cinni vəl ins." Artıq biz cəhənnəm üçün çoxlu insanlar və cinlər yaratdıq. "Ləhum qulubun lə yəfqəhūnə bihə." Onların qəlbləri var, duyurlar, amma haqqı duymurlar. "Və ləhum əyunun lə yubsirūnə bihə." Gözləri var, onunla görmürlər. Görürlər amma haqqı görmürlər. "Və ləhum əzənun lə yəsməunə bihə." Qulaqları var, eşidirlər amma haqqı eşitmirlər. "Ulaikə kəl ən'ami bəl hum adal." Onlar heyvan kimdirlər. Əksinə heyvandan da aşağıdırlar. Heyvandan da daha zəlalətdədirlər. "Ulaikə humul gafilun." Onlardır gafillər. Onlardır bixəbərlər, gafillər. Həmçinin qəlbin sərtləşməsinin səbəblərindən üçüncüsü, yəni pis dostlarla yoldaşlıq etmək və həmçinin insanın pis abuhavada oturması, yəni pozulan bir abuhavada olması və bu da ən çox səbəblərdən biridir qəlbin sərtləşməsinə təsir edən. Çünki insan yəni ətrafından tez təsirlənir, ətrafında olan şeylərdən tez təsirlənir. Və o insan ki, üsyanlar içərisində, günahlar içərisində, münkərlər içərisində yaşayır və həmçinin pis insanlarla oturub durur. Hansı ki, o insanların söhbətləri ləzzətlər barəsində, haramlar barəsində, qadınlar barəsindədir, onlarla oturub durur. Və o insanlar ki, zarafatı çoxaldırlar, gülüşü çoxaldırlar, lətifələri, anekdotu çoxaldırlar və musiqi dinləmək, filmlərə, teleseriallara baxmağı çoxaldırlar, onlarla durub oturmaq, bunların hamısı qəlbin sərtləşməsinə təsir edir. Və bu insan mütləq, yəni təsirlənməlidir. Əgər belə insanlarla oturub durursa, yoldaşlıq edirsə, mütləqdir. Onun təsirlənməsi özü istəsə də, istəməsə də təsirlənəcək, çünki insanın təbiəti oğurluyur. Ətrafdakıların təbiətindən oğurluyur və bununla onun qəlbi qatılaşır və sərtləşir. Və bundan sonra o əvvəl pis gördüyü o münkər işləri adi görməyə başlayır. Həmçinin səbəblərin dördüncüsü, insanın çox günahlara və münkər işlərə düşməsi. Və beləliklə, o günahların o insan üçün yəni adi bir hala gəlməsi. Günah kiçik olsa belə, yəni başqasına yol açır. Günah özlüyünə kiçik olsa belə, başqa günaha o günah yol açır və bununla günahlar bir-birinin ardınca gəlir və sonra o günahlar o sahibinin gözündə yüngül, asan görünməyə başlayır. Və sahibi bu günahın o qədər təhlükəli olduğunu dərk eləmir. Və günahlar isə bir-birinin ardınca qəlbə soxulur, qəlbə yerləşir. Və insan isə buna məhəl qoymur. Və bundan sonra da o günahları günahlardan ayrıla bilmir. Və qəlbində də Allaha olan təzim və bu haramları təzim etmək zəifləyir. Və bununla da qəlbin Allaha və axirətə olan seyri də, gedişatı da zəifləyir. Və yaxud da maniyələr yaranır. Və o tərəfə addım atmasına qoymur. Və günah elə bir şeydir ki, yəni gedən insanın qarşısını alır. Və buna görə Peyğəmbər s.ə.v. buyurur ki, "İnnəl abdə idə əznə və zənbən nukitə fi qalbihi nuktətun səvdə." Əgər insan bir günah işləyərsə, qəlbinə bir qara nöqtə düşər. "Fə ilə təbə və nəzə və nüzə və istəğfərə suq ilə qalbuhu." Əgər insan tövbə edərsə, günahı tərk edərsə, istiğfar edərsə, Allahdan bağışlanma diləyərsə, qəlbi təmizlənər. "Və in zədə zədət həttə təalüvə qalbuhu." Əgər insan günahı artırarsa və o qara nöqtə böyüyər, artar, hətta qəlbini örtənə qədər. Və bu o randır ki, Quranda keçir, yəni o pastır ki, o mamırdır ki, Allah Teala bunu Quranda yəni zikr edib, Mudaffin surəsi 14-cü ayədə "Kəllə bəl
rana alə qulubihim mə kənu yəksibun. Yəni onların etdiyi əməllərə görə, qazandıqlarına görə, günahlarına görə onların qəlblərini bürümüşdü günahlar. Yəni elə bir qəlblər paslanmış, yəni o dənizdəki daşı mamır bürüdüyü kimi həmçinin onların qəlbləri də yəni bu hala gəlmişdir. Həmçinin səbəblərdən beşincisi insanın ölümü, ölümün ağır anlarını, qəbiri, qəbrin dəhşətlərini, əzabını və qəbrin nemətini unutması və tərəzinin qoyulmasını qiyamət günü və həmçinin qiyamət günü o divanların, yəni əməl dəftərlərinin açılmasını unutması və həmçinin sıratdan keçməyi unutmaq və cəhənnəmi unutmaq və Allah Teala sərt qəlbi olanlar üçün nə hazırladığını unutmaq. Yəni bu da əsas səbəblərdəndir. Altı səbəblərdən altıncısı qəlbi körlüyən və qəlbi sərtləşdirən bir şeylə məşğul olmaq. Qəlbi sərtləşdirən şeylərlə məşğul olmaq. Qəlbi körlüyən müfsidət. Qəlbi körlüyən şeylər də 5-dir. Necə ki İbn Qayyim rahimehullah bunları qeyd eləmişdi. Qəlbi körlüyən şeylər 5-dir. Kəsratul xilta, yəni çox insanlara qarışmaq. Rukubul bahri təmənni, yəni arzu dənizinə minmək. Yəni çox xülyalar, arzular içərisində olmaq. Və təalluq bi qeyrillah, üçüncü Allahdan qeyrisinə bağlanmaq. Və kəsratul taam və çox yemək. Və kəsratul naum və çoxlu yatmaq. Yəni bu 5 şey qəlbi körləyən şeylərdir. İnsanlara çox qarışmaq, arzular içərisində olmaq, Allahdan qeyrisinə bağlanmaq, çox yemək və çox da yatmaq. Qəlbin sərtliyinin müalicəsi. İndi isə deyək sevimli qardaşım və bunun təzahürlərini bildikdən sonra və xəstəliyi və səbəbləri bildikdən sonra və həmçinin xəstəliyin özünü təyin etdikdən sonra yəni biz həmçinin bunun müalicəsini bilməliyik. Və o yolları ki, onunla qəlb yumuşalır və qəlb sınır, Xaliqin qarşısında müti olur və Allaha yönəlir, Allahdan üz döndərdikdən sonra Allaha yönəlir və Allahın həddlərində durur, Allahın həddlərinə qarşı cürətləndikdən sonra. Həqiqətən qəlbin yumuşalması, qəlbin incə olması uca nemətlərdən biridir. Yəni qəlbin yumşaq bir qəlb olması böyük bir nemətdir. Hər hansı bir qəlb bu nemətdən məhrum olarsa, o qəlb, yəni o qəlb sahibi, yəni Allah tərəfindən bir əzabla hədələnmişdir. Zümer surəsi 22-ci ayədə Allah Teala buyurur: "Fəvaylul lil qasiyati qulubuhum an zikrillah." Qəlbləri Allahın zikrinə qarşı sərt olanların vay halına. Burada vayl, yəni cəhənnəmdir, cəhənnəmdə quyudur və yaxud da həlak. Qəlbi Allahın zikrinə qarşı sərt olanların vay halına. Hər hansı bir qəlb Allah üçün incə olarsa, yumuşalarsa, Allahın qarşısında sınarsa və o insan, o qəlb sahibi xeyirli işlərdə ötüşər. Əgər insanın qəlbi yumuşaqdırsa, o insan çalışacaq həmişə xeyirli işlərdə ötüşməyə və kirmələnərək itaətlərə girəcəkdir. Və həmçinin o insan Allaha itaat etməyə, Allah sevgisinə həris olan birisi olacaq və həmçinin günahlardan ən uzaq birisi olacaqdır. Və budur burada, yəni qəlbin sərtliyini aradan qaldıran və həmçinin onun yumuşalmasına səbəb olan bəzi, yəni müalicə vardır, yəni amillər var. Və bunlardan birincisi, müalicələrdən birincisi, Allahı tanımaq. Allahı tanımaq. Kim Rəbbini tanıyarsa, haqqı ilə tanıyarsa, o insanın qəlbi yumuşalar. Kim Rəbbini tanımazsa, o insanın qəlbi sərtləşər. Sən nə vaxt sərt qəlbi bir insanı görsən, görərsən ki, o insan yəni Allahı tanımayan, Allah barəsində ən cahil bir insandır. Və Allah barəsində cəhalət, Allahı tanımamaq nə qədər böyük olarsa, bir o qədər o insan Allahın hədlərini aşmağa, o Allahın haram buyurduğu əməllərə girişməyə, onu yerinə yetirməyə daha cürətli olar insan. Və o insan ki, nə qədər fikirləşir Allah Teala'nın
yaratdıqları barəsində, Allahın səltənəti barəsində və Allah Taalanın verdiyi o saysız hesabsız nemətlər barəsində fikirləşir, o insan görürsən ki, yəni qəlbi yumuşaq olan bir insan olur. Həmçinin müalicələrdən ikincisi ölümü və ölümdən sonra olanları, qəbir sualını, qəbirdəki fitnəni, imtihanı xatırlamaq, qəlbin zülmətini, qəlbin sıxıntısını xatırlamaq və ölümün dəhşətini, ölümün ağır anlı anlarını xatırlamaq və həmçinin ölüm ayağında olanları müşahidə etmək, ölüm ayağında olanları müşahidə etmək və cənazə namazlarında iştirak etmək və bütün bunlar hamısı nəfsi yuxusundan oyadan əsas səbəblərdəndir və həmçinin onu qaldıran, qəflətindən oyadan səbəblərdəndir və bununla o qəlb Rəbbinə qayıdır və yumuşalır. Buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə ölümü xatırlamağı tövsiyə edərək buyurmuşdur ki, Əksiru zikra həzimin ləzzət. Ləzzətləri parça-parça edən ölümü çox yada salın. فَإِنَّهُ لَمْ يَذْكُرْهُ أَحَدٌ فِي ضِيقٍ مِنَ الْعَيْشِ إِلَّا وَسَّعَهُ عَلَيْهِ. Hər hansı bir insan genişlikdə, geniş bir yaşayışda ölümü hatırlayarsa, onun genişliğini ona daraldar. وَلَا ذَكَرَهُ فِي سَعَتٍ إِلَّا ضَيَّقَهُ ضَيَّقَ عَلَيْهِ. Ve darlıkta onu hatırlayarsa, yani onun darlığını genişlendirer. وَيَقُولُ سَعِيدِ بْنِ جُبَيْرِ رَحِمَ اللّٰهِ Sa'id ibn-i Cübeyr der ki, لَوْ فَارَقَ ذِكْرُ الْمَوْتِ قَلْبِ لَخَشِيْتُ أَنْ يُفْسِدَ عَلَيَّ قَلْبِ. Eğer der, ölümü hatırlamak kalbimden uzaklaşarsa, ben korkuram ki kalbimi körlayar. Həmçinin səbəblərdən, müalicələrdən üçüncüsü, qəbirləri ziyarət etmək və orada olanlar barəsində fikirləşmək. Yəni, onların bədənləri nə hala düşüb torpaq altında və onlar da necə yeyirdilər dünyada ikən, necə faydalanırdılar, ləzzət alırdılar və xoşlarına gələn hər bir şeyi geyinirdilər. Və indi isə artıq qəbirlərində torpağa çevriliblər. Və malik olduğu hər bir şeyləri, malları və övladlarını da buraxıb gediblər. Və insan xatırlamalıdır ki, özü də bura yaxındır. Birazdan sonra onların arasında olacaqdır. Və özünün dönüşü də, axır məalı da oradır. Ona görə qəbirləri ziyarət etmək ibrətdir və xatırlamaqdır. Və həmçinin qəflət əhlinin yəni bir növ oyanması var burada. Buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, كُنْتُ نَهَيْتُكُمْ عَنْ زِيَارَةِ الْقُبُورِ أَلَا تَزُورُوهَا. Mən sizi qəbirləri ziyarət etməkdən qadağan etmişdim, indi isə ziyarət edin. فَإِنَّهَا تُرِقُّ الْقَلْبَ وَتُدْمِعُ الْعَيْنَ وَتُذَكِّرُ الْآخِرَةِ. Çünki qəbirləri ziyarət etmək qəlbi yumuşaldır və gözdən yaş çıxardır və axirəti xatırladır. Və kim qəbirlərə baxarsa və orada olanların halına baxarsa, artıq o insanın qəlbi sınar və yumuşalar və qəlbində olan sərtlik aradan qalxar və Rəbbinə, yəni doğruluqla, sadiqliklə və tövbə edərək dönər. Həmçinin müalicələrdən dördüncüsü, Quranda olan ayətlər barəsində fikirləşmək və Quranda olan Allahın vədini və hədəfini, əmrini və qadağanını fikirləşmək. Hər hansı bir bəndə Quran oxuduğu zaman qəlbi ayıq olarsa və fikirləşərsə oxuduğunu və görərsən ki, o insanın yəni gözlərindən yaş çıxar və qəlbi qorxar. وَنَفْسُ تَتَوَهَّدُ اِيمَنًا اَعْمَاقِهَا Və nəfsin içərisindən, dərinliklərindən iman yəni ortaya çıxar və onun Rəbbinə olan seyrini gücləndirər. Və hər hansı bir insan Quran oxuduğu zaman, dinlədiyi zaman görərsən ki, o insanın qəlbi artıq yumuşalar və o insanın bədəni də, dərisi də hətta titrəyər. Allah Teala Quranda buyurur, Zümer suresi 23. ayədə Kitaben mutəşəbihən məsəniyə təqşəirru minhu cülüdün ləzine yaxşəvnə rabbəhum. Yəni, Quran ayələrin çoxu, yəni bir-birinə oxşar təkrarlanan ayələrdir.
Bunlar oxunduğu zaman iman gətirənlərin dəriləri də titrəyər və Rəbbindən qorxarlar. Thumma talinu culuduhum va qulubuhum ila zikrillah. Sonra onların dəriləri və qəlbləri Allahın zikrinə qarşı yumşalar. Zalika hudallahu yahdi bihi men yasha. Bu Allahın hidayətidir. Allah Taala bununla istədiyini hidayət edir. Və men yudlilillahu fəma lehu min had. Allah Taala kimi azdırarsa onu hidayət edən olmaz. Həmçinin müalicələrdən 5-incisi axirəti xatırlamaq və həmçinin qiyaməti, qiyamətin dəhşətlərini fikirləşmək, cənnət və Allah Taala'nın cənnətdə itaət edənlər üçün əbədi nemətlərin hazırladığını fikirləşməsi, cəhənnəmi və həmçinin Allah Taala cəhənnəmdə asilər üçün, yəni əbədi nə kimi əbədi əzablar hazırlayıb bunları fikirləşmək. Çünki bu insanın yəni yuxusunu itirir və insanda olan himməni, iradəni qaldırır və qətiyyətini gücləndirir və bununla insan Rəbbinə yönəlir sadiq şəkildə və bu zamanda o insanın qəlbi yumşalır. Və səbəblərdən, müalicələrdən, qəlbin müalicəsinin, sərtliyin müalicəsinin 6-cısı, yəni Allahın zikrini çoxaltmaq, çoxlu Allahı zikr etmək və həmçinin istiğfarı çoxaltmaq. Çünki yəni qəlbin sərtliyini itirən şey Allahın zikridir. Qəlbin sərtliyini Allahı zikr etmək itirir, əridir. Buna görə bəndəyə lazımdır ki, qəlbin sərtliyini Allahı zikr etməklə müalicə etsin. Bir kişi Həsən Əl-Basr rahimehullah buyurur ki: "Yə Əbə Səid, ey Əbu Səid, əşku iləykə qəsvətə qəlbi." Mən sənə qəlbimin sərtliyindən şikayət edirəm. Həsən Əl-Basr rahimehullah buyurur ki: "Əzibhu biz zikri." Sən qəlbinin sərtliyini Allahı zikr etməklə ərit. Və hədə bu ona görədir ki, qəlbdə nə qədər qəflət, qafillik, yəni şiddətlənərsə, bir o qədər də qəlbin sərtliyi şiddətlənir. Əgər insan Allahı zikr edərsə, o qəlbin sərtliyini əridər. Necə ki, qurğuşun odda əridiyi kimi. Yəni, qurğuşun odda əridiyi kimi, zikirdə qəlbin o qafilliyini, sərtliyini əridir. Və buna görə də qəlblərin sərtliyini Allahı zikr etmək kimi bir şey əritmir. İbn-i Qayyim rahimallah buyurur ki, sadaul qalbi bi əmreyni. Yəni, qəlbin paslanması iki işləndir. Qəlbin paslanması iki işləndir. Qafilliklə və günahla paslanır. Qəlb qafilliklə və günahla paslanır. Və onun təmizlənməsi isə həmçində iki şeyləndir. İstiğfar və zikirləndir. Və həmçinin müalicələrdən 7-ncisi, salih insanları ziyarət etmək, onlarla yoldaşlıq etmək və onlara qarışmaq və onlara yaxın olmaq. Nəyə görə? Çünki salih insanlar sən zəiflədiyin zaman səni əlindən tuturlar, səni unudanda sənə xatırladırlar və səni yönəldirlər. Sən bilmədiyin zaman, sən ehtiyacı olduğun zaman sənə kömək edirlər. Və in da'ullah ləm yənsəq və Allaha dua etdikləri zamanda səni unutmurlar. Və onları görmək Allah xatırladır və həmçinin itaətə yardım edir. Buna görə Allah Taala Kəf surəsi 28-ci ayədə buyurur: "Vasbir nəfsəkə ma'alləzîne yəd'ûna rabbəhum bil-ğadâti vəl-aşî yurîdûna vəcəh." Sən nəfsini səbirli saxla o kəslərdən ki, onlar Allahın üzünü istəyərək, yəni Allahın rızasını istəyərək səhər və axşam Rəbbinə dua edərlər, ibadət edərlər. Cəfər ibn Süleyman deyir ki: "Kuntu izə vəcəhtu min qalbi qəsvətən qadavtu, fənəzartu ilə vəcəhi Muhammedin vəsə." Yəni, mən qəlbimdə bir sərtlik duyduğum zaman, səhər-səhər Muhammed ibn Vasin yanına gedərək onun üzünə baxardım. Həmçinin müalicələrdən 6-cısı da 8-cisi, nəfsə qarşı vuruşmaq, nəfsi hesaba çəkmək, mənə həmçinin nəfsi danlamaq. Əgər insan nəfsinə qarşı vuruşmasa, nəfsini hesaba çəkməsə, nəfsini danlamasa və öz eyibləri, ayıbları barəsində fikirləşməsə və özünü, nəfsini təqsirlə, yəni səhlənkarlıqla ittiham etməsə, o insan öz xəstəliyini tapa bilməz. Yəni, bir insan bilir ki, xəstəlik yoxdur və yaxud da özünü naqis, müqəssir görmür, əlbəttə ki, o insan yəni xəstəliyini tapa bilməz, xəstəlik mahiyyəti tapa bilməz. Ona görə insan özünü danlamalıdır ki, hesaba çəkməlidir ki, yəni xəstəliyinin mahiyyətini tapa bilsin.
Əgər insan deyir, xəstəliyin mahiyyətini bilmədisə, necə deyir, müalicə edə bilsin, necə müalicə etsin? Və buna görə insan nəfsinə özünün zəifliyini və Allaha olan möhtaclığını xatırlatsın. Və həmçinin, yəni Allahın öz qafillikdən onu oyatmasına olan ehtiyacını xatırlasın və həmçinin Allahın nemətlərini nəfsinə bildirsin və nəfsini Allahın nəzarətində saxlasın və nəfsinə qarşı mühasibə et, nəfsini hesaba çəksin hər bir böyük və kiçik əməlinə görə və bundan sonra nəfsinin yüyəni tutmaq, nəfsini yönətmək və həmçinin nəfsini idarə etmək ona asanlaşacaq. Və bununla kifayətlənir. Allah Teala istəyir ki, bizə Allahdan qorxan qəlb, Allahı zikr edən dil versin. Amin. Sallallahu əleyhi və səlləm.